Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 2023-cü ilin yanvar, aprel aylarında ölkə iqtisadiyyatında muzla çalışan işçilerin orta aylık nominal əmək haqqı 2022-ci ilin müvafiq dövrünə nisbətən 10,8% artaraq 913,9 manat təşkil edib. Bu barədə Dövlət Statistika Komitəsi məlumat yayıb. Bildirilib ki, əmək haqqı neft, qaz sektorunda 3714,9 manat, qeyri neft, qaz sektorunda 860 manat olub. Dövlət müəssisələrində çalışan işçilərin əmək haqqları 861,7 manat, özəl müəssisələrdə isə 972,1 manat təşkil edib.